Azərbaycan Radiosu 105 FM. Bizim əsəsmiz reban köşəli aparıcı həmkarlarımız Fərid və Sitarədir. Sabahınız xeyir olsun, olsun dostlar. Sabahınız xeyir olsun dostlar. Tagoreun sözü yadmışdı deyir, tərifləmək məni utandırır. Amma gizlidə onu arzulayıram. Təşəkkür edirəm. Biz də arzuluyuruq yeri gəlmiş görək. Təriflər, hər şeylə tərifləyir. Təxminən mövzumuz da buna yaxındı amma efir mövzumuz yox. Radioda müzakirə, polemika apardığımız mövzu. Amma gördüyünüz kimi studiyada bu dəfə də tək deyilik. Qonağımız var. Qonağımız və bildiyim qədər ilə abad haqqında danışacaq. Bu gün onların 5 yaşı tamam. Ad günləridir. 5 yaşı tamam olur, hə? Elədir. Elə mövzumuz. Təbrik edirik. Elanı elədir. Amma qonağımızı biz təqdim eləyək. Televiziya tamaşaçıları üçün keçən həftə radio ə, ə, dinləyicilər üçün biz bunu hamısı təqdim etmişdik. Hətta salamlaşmışdıq da. Qonağımız Abad Public Şəxsiyyətin Marketinq, Beynəlxalq və İctimaiyyətlə Əlaqələr Departamentinin müdiri Ləman Əhmədovad. Sabahınız xeyir. Sabahınız xeyir olsun Ləman xanım. Artıq 5 il az müddət deyil. Ben. Yarandığı ilk gündən abad fəaliyyətdədir. Abad bütün ölkəli bələdiyyəyə abadlaşdırmağa doğru gedir, müəyyən özünə məxsus sahələrdə əhatə eləyir. İnsanlar abada inanır, abadla əməkdaşlıq edir və dünən də artıq bir sərgi açıldı. 24-ünə qədər davam eləyəcək. Ben. Buyurun, söz sizindir. Çox sağ olun dəvətiniz üçün. Təşəkkür eləyirəm. Sırf bu günləri 5 il öncə cənab prezidentin fərmanı ilə Abad publik hüquqi şəxs yaradıldı və masalı 7 təsərrüfatçı ailə ilə start verən bir layihə bu günləri artıq 500-ə qədər abadçını öz ətrafında cəmləyibilibdir və onlardan 420-sindən biz aktiv şəkildə öz əməkdaşlığımızı davam elətirik. Əsasən abad 2 istiqamət üzrə fəaliyyət göstərir. Bunlardan biri, deməli, qida məhsullarının emalı və dekorativ xal xalq sənətkarlığı. Daha çox sayda təbii ki, dekorativ sahə üzrə abadçılarımız cəmləşibdir. Abşeron bölgəsi üzrə və digər regionlar üzrə 79 qida, 5 digər və bir gigiyenik vasitə sırf nəzərə alsak ki, pandemiyə dövrü 2020-ci ildə deməli start verdi <laughs> və həmin ona görə də artıq bir gigiyenik vasitə üzrə abaçımızda fəaliyyət göstərir. Ə qaydətiniz kimi bəli biz ə, dünənləri artıq ə, içəri şəhərdə yerləşən etnobutikinizdən deməli 5-ci mövsüm adlı incəsənət sərgimizə start verdik uh -huh. və bu sərgidə nümayiş olunan ə, eksponatlar bir növ Abadın 5 illik fəaliyyətini, ə, Qarabağa geri dönüşü, ə, Nizami ilini və ümumiyyətlə Azərbaycan xalqına xas olan dekorativ təbii xalq sənətçiliyi ekspozitsiyalarını özündə təqdim edir. Ümumiyyətlə bu günə kimi həmin məhsullar bizim ə, deməli bütedəklərimizdə təqdim olunmuyubdu və əsasən orada olan işlər abadçılarımız və məşhur rəssamlarımız tərəfindən təqdim olunur ki, bunlardan biri Mir Temur Məmmədovdur, Fərid Necəfovdur, Gülnara Mahmud, Esmira Rəhimli, Natalya Zinalova və s. Leman xanım, Abadın fəaliyyətinə biz radio efiri vasitəsilə də söhbət açacağıq, amma istəyirəm elə televizya efiri vasitəsilə, mədəm ki, imkan var. Abad və Yaşadın birgə fəaliyyətindən söhbət yəni. açaq, danışaq. Bəli. Ə bildiyiniz kimi, ə, deməli 8 noyabr, ə, deməli 2000-ci il tarixində ikinci Qarabağ müharibəsi yekunlaşdıqdan sonra ə, Yaşat Fondu yaradıldı qazilərimizə və şəhid ailələrinə dəstək məqsədi ilə və biz də abad olaraq təbii ki, istədik ki, bu işdə hər hansı bir töhfəmiz və yardımımız olsun. Ə, deməli ə, O həmin dövrdə biz Qarı bülbül broşlarını Hı. artıq ə, öz müştərilərimizə təqdim etməyə start verdik və ə, onu start verməyəndən sonra qərarı gəldik ki, ə, satışdan əldə olunan ə, vəsaitin bir qismi mütləq şəkildə Yaşat fonduna köçürülməlidir. Lakin Qarı bülbüllə biz yekunlaşmadıq. Hal-hazırda Abadın 3 saylı Bakı əsas xidmət mərkəzi daxilində birsinə də yerləşdirilibdir, bir köşəsi var. Üzərində də yazılıbdır: Yaşat və əldə olunan vəsaitin bir qismi həmin fonda köçürülür olur və orada artıq sırf qələbə ilə bağlı, Qarabağla bağlı, Şuşamızla bağlı kifayət qədər çox məhsullar təqdim olunur və alıcılar, müştərilər tərəfindən çox da maraqla və sevgi ilə qarşılanır. Abadın fəaliyyəti genişdir dedik və burada Ağdamda ət kəsimi mntəqəsi də orada yaradılıb, əsas bəli. fəaliyyətlərdən biridir. Bu nəyə xidmət edəcək, nə formadadır, insanlar bilsin. Təbii ki, gələcəkdə Abadla əməkdaşlıq etmək istəyən bizim həm dinləyicilər, həm tamaşaçılar, ümumiyyətlə firmerlər, vətəndaşlar var, fermerlər var. Buyurun. Yeni bir layihəmizdir. Onu Qida Təhlükəsizliyi Agentliyi ilə həyata keçirəcəyik və layihənin əhatə etdiyi bölgə siz dediyiniz formada Hı -hı. Ağdamın Qozanlı qəsəbəsidir. Bəli. Burda Qida Təhlükəsizliyi Agentliyinin müasir sanitariya və gigiyena qaydalarına cavab verən heyvan kəsmə məntəqəsinin inşası ilə hal-hazır hal-hazırda məşğul olur. Rəman xan çox üzr istəyirəm biz efirimizə rəqabət vasitəsilə davam etdirəcəyik çünki həmkarlarımızı göndəririk. Biz öz istəyirik ki, yəni sizə mane olar. Çünki maraqlı söhbət eləyirsiniz. Rəman xan sizə uğurlar arzu edirik. Bəli razı dinləyicilərə əminəm ki, Sövqalıcı xarifə Abadın yeni-yeni sənət nömrələri ilə tamaşaçıları, onların həvəskarlarını tanış etmə ümidi ilə. Uğurlar sizə diləyirəm. Çox sağ olun.